Kızlar, en hoş gününüzde kimin yanınızda olmağını istəyirsiniz? Gözəl uğurlarınız olanda. Kim yanınızda olsun? İnan siz belə seçə biləcəyim biri yoxdur. Ümumiyyətlə kimi sevirəmsə, hər kəs yanımızda da Allah'a çox şükür. Çox Ama şükür. Belə yanı dostlarımız, ailəmiz belə. Elə olub, neçə illərdən sonra uzaqlaşdırmışsınız özünüzdən o adamı? O az qədər, deyirlər. O qədər. Az çox deyirlər. Da. Çox, çox, çox. Mən fikirləşirəm ki, hər insan həyatında elə insanlar var. Elə bir şey olarım, deyəsiniz ki, toy günümdə adamı içəri buraxmayın. Olmasın. Yox, yox onu demərəm. Şey. Onu heç vaxt demərəm. Amma həyatımızdan, belə deyim də, kənarlaşdırdığımız insanlar az deyil. Hələ sözdə qızlar olur. Qızlar olur, çox da. Nədənsə doğrudan biraz qızlarla qızların ki... Paxıllığı edir. Paxıllıq da bizim deməzdim. Bizim çox yaxın dostlarımız demək, elə hamısı qızdır da. Amma biz ailəvi dostluq eləyirik. Yəni, eləyəndə doğrudan da... Həm həyat yoldaşı, keçən il çünki ad günümüzü keçirəndə ancaq qızları çağırmışdıq. Bu dedi moymuş, o dedi moymuş, bizimkilər hamısı muj deyə deyə gəzirlər. Bu ildə dedim ki, keçən il mən bezdirdiniz muj deyə deyə, bugün hadi, ya Allah, mujlarla gəl. Amma var, nə bilmir, belə suallar verirsən, adam bilmir nə desin ki, nə şiş yansın, nə kebab. Mujdar da, yəni, qanunu olaraq, yəni, sənəfsiz, yəni, falansız onu yoxluyursunuz, ha? Yoxluyursunuz deyəndə, hamısını toyda biz aparmışıq. Hə, elədir. Elə bildi, müğənnilərdəndir. Yox, müğənni yox idi bu səfər, amma Allah'a çox şükür, müğənnilərin də çox gözəl ailələri var. Belə. Gözəl ailələri var, təbii ki. Var, var. Hansınız da var idi siz Allah, bir dəfə də işitmişdim. Yox, yox, yox. Amma hələ heç nə yoxdur, ha? Necə? Bak, diş durmur. Budur çox, budur çox danışan. Ha? Budur. Xanım əfəndim, mən bu... sadəcə düzgün təqdim qulaqçıq... edəmirsən də. Niyə məni çağırmasın ki? Mən gedib orada neyəcəm ki, toyda? Sırğan da şey gəldi, dilə gəldi, belə fırlandı, fil qulağı kimi. Sakit ol da, sakit ol. Bu dəqiqə gözə nəzərə gəlmək var. Xəbərim var. Durdan. Siz xəbəriniz var, gözə nəzərə gəlmək. Var olmaz mı? Ona nazar var ya. Ay, nazar. Ona nazar qalıb, elə evdə qalıb neçə illərdir. Nazardandır bu. O yazıq həmişə vurur, sakit ol. Nə demək istəyirsən canım? Okuturuz. Vallahi heç özüm başa düşmədim. Əslində, normalda vallahi billahi nəyi demək istəyirdim? Yəni, düzgün demədin də. Yəni, o sizi ora çağırmazdı o deməkdir ki, yəni, sən mənimlə yanlışımı görmüşsün? Yanlışımı yox, subay. Çağırmaq istəmir. Subay sən onu. Subay gedib neyəcək ki, biz də onun sənət dostuyuq. Niyə çağırmazdı? Subay olmaz, mənə də qoymadı. Dedi ki, yəni, evdə ailənlə gəlsən, gələrsən, o mənada. Heç adiyyatı var, düzgün deyil. Yox, yox, no, onun öz prinsipidir, öz tədbiridir. Sən də toyunda deyərsən ki, subaylar mənim toyumda iştirak etməsin, evli olanlar iştirak etsin. Mən elə söz deməyəcəm. Allah hərəyə bir həyat verir, bir talih verir, bir qismət verir. Kimin ailəsi ola bilər, kimin olmaya bilər. Yəni, buna niyə qarışaq ki? Tək ki, gəlsin, sevə-sevə orada iştirak eləsin, bəs eləyir. Hədiyə gəlib studiyaya. Nə hədiyəsidir, kimdən gəlib hədiyə? Hələ şirinliyə, nə şirinliyidir bunların? Hər hansısa şirinlik gəlib. Ay, alo. Təqdim edək, görək. Aa, kimdir? Konfetlərdir. Murad abi. Murad bəy göndərib. Murad abi, sən bir yaptın, çox təşəkkür edirəm. Aha. Aha. Doğrudan bunu bizim şirkət adından göndəriblər. Ay, Allah, Azad Nanayl necə sevinəcək? Starım benim, sən misin? Çox təşəkkür edirik. Hə, amma buradan gəlin onu da vurğulayaq ki, təşəkkür etmədik. İfa etdiyimiz mahnının sözləri Sezgi Hanımaydı. Öpəcəm sanma. Musiqisi burada, müziklə aranjesi Esad Fidan arkadaşımız. Bəli, burada ən böyük əziyyət düşür bizim şirkətimizin direktoru Murad bəyin üzərinə. Çox sağ olsun. Doğrudan da əziyyətimizi çox çəkir, mahnı seçimində, klipdə. Hətta biz getdik İstanbulda çox gözəl klip çəkdirdik. Sadəcə klip yay klipi olduğu üçün görüntülər yay görüntüləri idi deyə Murad bəy istəmədi görüntülər yayıl. Efirət sandı bir ki, efirə gərək təqdim eləyəsiniz.